Yalmasalı şəhər seçki dairəsindən namizədliyimi irəli sürdüm. Hazırda Amerikanın Boston şəhərindən bu videonu sizə çəkirəm. Mən hazırda Amerikada bankda işləyirəm. Bostonda yaşayıram və bankda işləyirəm bildiyiniz kimi. Burada əlbəttə ki, maaşım 2 millət vəkili maaşı qədər olsa da, mən yenə də Azərbaycanda işləməyi seçərəm. Azərbaycanda işsizlik səviyyəsi hər kəsə məlumdur. Hökumət, Statistika Komitəsi yalandan uydurur ki, bəs ölkəmizdə sən demə 5% işsizlik var. Fransa, Avropanın digər inkişaf etmiş ölkələri, Amerika Birləşmiş Ştatlarında olduğu kimi 5%-dir. O 5% da insanlar tənbəlliklərindən işləmirlər. Yoxsa hara baxsan güya iş yerləri var. Bunlar hamısı əlbəttə ki yalandır, çox başınızı ağrıdır, bu haqda heç danışmaq istəmirəm. Lakin daha bir şeyi ortaya çıxardım. Mərkəzi Seçki Komissiyasının yaydığı 1 sentyabr parlament seçkiləri ilə bağlı namizədlərin siyahısını açıqlayıb və həmən siyahıya baxanda görürsən ki, həmən siyahıda olan insanların yarıdan çoxu işsizdir. Ən azından MSK onları işsiz kimi qeydiyyata alıbdır. Akşı, ölkənin parlamentinə namizəd olan şəxslərin özləri işsizdir. Digər insanlar işi hardan tapsınlar? Mən sizə havadan boş danışmıram. Konkret fakt göstərirəm. Deməli, 125 seçki dairəsi var və bu seçki dairəsindən sadəcə bir neçəsini mən göstərəcəm. Faktları MSK-nın özünün açıqladığı. Namizədlərin özü işsiz kimi qeydiyyatdadır. Baxın, 67 saylı Sabirabad seçki dairəsi üzrə namizədlər. Deputatlığa namizədlərdir, ha, ölkəni təmsil etməyə, vəkil olmağa iddialı güya şəxslərdirlər. Əlbəttə ki, mən ifşa etdim, sübut etdim ki, onların əksəriyyəti kukladır. Baxın, deyək ki, 67 saylı Sabirabad seçki dairəsindən Ağayeva Rəna işləmir, Babayev Əzzağa pensiyacıdır və orada 1-2 nəfərin adı işləyən kimi gedir. Qalanları Gözəlov, Xəqani, bilinmir bunlar kimlərdir, hardan tutub gətiriblər, bəlkə də belə adamlar yoxdur, inanırsınız. Azərbaycanda seçkidə ölünü gətirib səs verdirirlərsə, ölünün adına səs yazırlarsa, hər şey mümkündür. Və ümumiyyətlə bu siyahını, MSK-nın açıqladığı o siyahı belə basma mədə yazılıbdır. Allaha and olsun, düz deyirəm mən. İndi mən sizə faktlar da göstərəcəm. İşləyən adamı Azərbaycanda bir deputatın 2 qat maaşını alan şəxs işləyir, özü də Amerika Birləşmiş Ştatlarında bankda işləyir. O adamı MSK işsiz kimi yazıb. Hamısından xəbərdar olacaqsınız. Xahiş edirəm, bu videonu bəyənin, paylaşın. Bu utanmazlara, bu həyasızlara göstərəyin. Gözlərinə soxağın, utanalar bəlkə. Və ən böyük utanılası şəxs isə İlham Əliyevdir, yapın başında durubdur və bu seçkilərində güya favoriti Yeni Azərbaycan Partiyası, Quldurlar və Simasızlar Partiyası. Digər bir şəxs, Salmanov Fərman, pensiyacıdır güya, digəri Zərbaliyeva Lamiyə. İndi mən başqa birini göstərəcəm. 112 saylı Zaqatara seçki dairəsi, Abbasova Röya Şamil qızım, işləmir. Bunlar təsdiq olunmuş şeydir. Sonra İbrahimov İlqar, pensiyacı, İsmailova Aytəkin, işləmir, Qurbanov Şəmsəddin, işləmir, Şitayev Eşqin, işləmir, Xaşayevə Nailə, işləmir, 72 saylı Cəllabad, Axundov Rahim Adışoğlu, işləmir, İbrahimova Hicran, işləmir, Quluzadə Novruz, işləmir, 40-a baxın hələ, 40 saylı Gəncə 3-cü seçki dairəsi, Dünyamaliyev Əkbər, işləmir, Hənifəyevə, işləmir, İmanlı Salman, işləmir, İsmailov Elçin, işləmir. Nə bilim, kim, hələ bunlar, mən 4-ünü, 5-ini çıxardım, sizin vaxtınızı alıb 125-in də hamısını sadalamaq istəmirəm. İndi mən sizə daha bir, başqa bir faktı səsləndirim. Baxın, MSK gərək Məzahir Pənahov bu videondan sonra gedib özünü assın. Baxın, deməli 73 saylı masalı seçki dairəsindən birinci şəxs var, Baxışov Şamxal İmaməddin oğlu. Bu şəxs MSK qeyd edir ki, işləmir. Mən indi sizə özünün etirafını, özünün videosunu göstərirəm. Deyir ki, mən işləyirəm, hətta bir deputatın 2 aylıq maaşını alıram mən. Və necə olur bunlar namizədlikləri qeydə alınır?
Mən həqiqətən də başa çata bilmirəm. Saxtakarlıq da bu qədər olmaz da. Dediyim kimi, saxtakarlıq deyil bu. Sadəcə Basman Mədi yazıb gediblər MSK-nın işçiləri. Bilirsiniz niyə? Çünki başları qanunu icra etməyə qarışmayıb. Başları saxtakarlığa qarışıbdı. Prezident aparatından hansı tapşırıq verəcəklər? Ona qarışıbdı. Onu yerinə yetirməlidirlər. Quldular, kölədilər, xalqın namizədlərini qeydə almadılar. Amma Basman Mədi belə siyahı hazırlayırlar. Və bir məlumat da deyim ki, prezident aparatında ümumiyyətlə aləm dəyib bir-birinə. Ötən günlərdə mən deputat olacaq şəxslərin siyahısını açıqladım. Baxmayaraq ki, 1 sentyabrda keçiriləcək parlament seçkisi. Mən isə 3 həftə əvvəldən onların siyahısını açıqladım. Çünki prezident aparatından elə göndərilən qaralaması mənə göndərilmişdi. Mən də açıqladım, ifşa elədim bütün bunları. Bütün dünya gördü ki, bunların deputatları sən demə əvvəlcədən bəllidir. Baxın, bu Şamxal Baxışov əslində belə baxanda universitetlər bitiribdi, savadlı şəxsdir və Amerika Birləşmiş Ştatlarında bankda işləyir. Özünüz baxın, amma ekranda da görürsünüz ki, bu adam MSK tərəfindən işləmir deyə qeydiyyata alıbdı. Masalı şəhər seçki dairəsindən namizədliyimi irəli sürdüm. Hazırda Amerikanın Boston şəhərindən bu videonu sizə çəkirəm. 2 gün ərzində Masalı rayonundan 500 imza toplanıb və Masalı cəmaatı məni vəkil olaraq görmək istəyir. Əlbəttə ki, bunu eşitmək, bunu görmək çox xoşdur. Hazırda imza vərəqləri əlimdədir və mən bunları imzaladım, əlbəttə ki, sevə-sevə imzaladım imza vərəqlərini. Əlbəttə ki, bunu eşitmək çox xoşdur. Mən çox sevinərəm ki, mən hazırda Amerikada bankda işləyirəm, Bostonda yaşayıram və bankda işləyirəm bildiyiniz kimi. Burada əlbəttə ki, maaşım 2 millət vəkili maaşı qədər olsa da, mən yenə də Azərbaycanda işləməyi seçərəm, azərbaycanlılar üçün işləməyi seçərəm, Azərbaycanda yaşamağı seçərəm. Mən həmişə Azərbaycana gələndə də vurğulayıram ki, yaşamaq üçün ən yaxşı yer əlbəttə ki, öz ölkəmizdir, elə Azərbaycandır. Mən bu şəxsi şəxsən tanımıram, belə görsənir ki, Amerika Birləşmiş Ştatlarında bankda işləyir və yəqin ki, savadlıdır. Lakin söhbət burada MSK-nın açıqladığı siyahıdan, siyahının tərtibindən gedir, saxtakarlıqlardan gedir, basməmədi sənədlərin tərtibindən gedir. Və dediyim kimi, prezident aparatı dəyib bir-birinə ki, Tural Sadıqlının əlinə deputatların hazır kimlər olacağı siyahısı necə keçibdir. Və hətta bir nəfəri qaralayıblar ki, sən Tural Sadıqlıya işləyirsən, prezident aparatında İlham Əliyevin qulağın dibində baş verən hadisələri Azad Söz kanalına çatdıran sənsən. Sadəcə bir iddia kimi deyirlər, onu çağırıb danışdırdırıblar, lakin əllərində bir sübut yoxdur. Və qayıtmaq istəyirəm 1 sentyabr seçkilərinə Ümid Partiyasının başqanı İqbal Ağazadənin yazısı qarşıma çıxdı. Məhz o da MSK-nın Məzahir Pənahovun iş bilməzliyindən və Basman Mədi iş görməsindən yazıbdı. Deməli, 1 sentyabr 2024-cü ildə Azərbaycan Respublikası Milli Məclisinə növbədən kənar seçkilər keçiriləcək. İqbal Ağazadə yazır. Mərkəz Seçki Komissiyasının saytında namizədlərlə bağlı məlumatlar daxil edilibdir. Namizədlərin iş yeri bölməsində 6-cı çağırış Milli Məclisinin deputatı olmuş şəxslərin iş yeri kimi Milli Məclisin deputatı qeyd olunubdur. Hörmətli Mərkəz Seçki Komissiyasının üzvləri, 6-cı çağırış Milli Məclisinin deputatları özlərini buraxıblar. Yəni, Azərbaycan Respublikası Konstitusiyasının 89-cu maddəsinin 5-ci bəndinə görə mandatdan imtina ediblər. Bununla da deputat səlahiyyətlərini itiriblər. Səlahiyyətlərini itirmiş şəxslər necə deputat kimi qeyd oluna bilərlər? Yəni, həmən MSK-nın açıqladığı siyahlarda, namizədlərin siyahısında o işləmir, işləmir, işləmir yazılır ha, əksəriyyətinin. Keçmiş deputat olmuş şəxslərin də qarşısına yazılıb ki, Milli Məclisdə deputat. Və İqbal bəy də deməyə çalışır ki, onlar hazırda deputat deyillər, özlərindən imtina eləyiblər və onlar da işsiz sayılırlar. Və qəribə və gülməlisi odur ki, bunlar da işsiz sayılırlar. Ümumiyyətlə, MSK-nın açıqladığı bu namizədlərin siyahısı ümumiyyətlə işsizlər ordusudur. Azərbaycanda deputatlığa namizədlər işləmirsə, gör sıravi vətəndaşlar nə gündədir, nə haydadır. Ölmüşük, ağlayanımız yoxdur.
Deməli, İqbal Ağazadənin yazısının davamını qeyd edirəm mən. Bu namizədlərin seçici qarşısında səlahiyyətli qurum vasitəsilə üstünlüyünün tanınması deyilmi? Yəni, seçki günündə seçici gəlir məntəqə seçki komissiyasına səs verməyə və görür ki, bu, nə bilim, İbrahimov Zibil oğlunun qarşısında yazılıb Milli Məclisin deputatı. Deyir, bu əvvəl də deputat olubdur, yəqin ki, bunu seçmək olar da. Yəni, bilgisiz seçici onu üstün olduğunu göstərir və bu da elə seçki yerinin təbliğatının aparılması deməkdir. Bax, belə. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.